Quba rayon sakini Emin Tosayev Ədliyyə Nazirliyi qarşısında növbəti dəfə etiraz aksiyası keçirib. O, yol qəzasında xəsarət alıb bir il sonra da vəfat edən atası Binəli Tosayeva görə ailəyə dəymiş maddi və mənəvi zərərin məsul şəxs Rəcəb Əzizov tərəfindən ödənilmədiyi və Ədliyyə Nazirliyinin istintaq şöbəsinə təhvil verilən işin düzgün araşdırılmadığını deyir. Təfərrüatlar video reportajda. Tosayev Emin Binəli oğlu, Quba rayonundan gəlmişəm. Ədliyyə Nazirliyinin qarşısında və Ədliyyə Nazirliyinin şikayətim budur ki, Quba rayon məhkəməsinin hökmünü, Sumqayıt Apellyasiya Məhkəməsinin qərarını Ədliyyə Nazirliyinin istintaq şöbəsi düzgün istintaq aparmır. Çünki cavabdır, 2019-cu il tarixdən bugünə qədər dəymiş maddi və mənəvi ziyanı bugünə qədər ödəməyib. Və Quba rayon icra probasiya şöbəsi icra işini davam etdirdi. İzahatlarını aldı, ödəmək istəmədiyinə görə izahatlarını da bildirib, qərəzli və qəsdən dəmir zərəri ödəmir. Quba rayon icra probasiya şöbəsi işi Ədliyyə Nazirliyinin istintaq şöbəsinə göndərdi. Nə zaman göndərdi? Yanvar ayının 28-i istintaq şöbəsinə qəbul olunub. Hal-hazırda iş də istintaq şöbəsindədir. İstintaq şöbəsindədir. Ancaq cavab deyil, elə gəzir ki, onun heç bir işi istintaqda deyil, heç bir borcu yoxdur, heç bir məhkəmə hökum və qərarı yoxdur. Əgər cavab deyil, imkanı yoxdursa, martın 16-sı 2022-ci ildə böyük oğlu Əzizov Laçına necə toy eləyə bilər? Necə? Əgər bunun borcu var, bu küllü miqdarda 21.500 manat bu məbləğində pul verməlidir. Əgər onun pulu yoxsa, imkanı yoxsa necə toy edir? Mənim atam Əzizov Rəcəb Allahqulu oğlumla bir yerdə avtoqazaya düşdü. Avtoqaza nəticəsində sağ ayağının amputasiyası, böyrələrin işləmə funksiyası itirilməsi, dializ xəstəsi oldu, birinci dərəcəli əlil oldu. Ondan sonra Quba rayon məhkəməsinin hökmü və Sumqayıt Apellyasiya Məhkəməsinin qərarı əsasında 21.500 alınsın, Əzizov Rəcəb Allahqulu oğlumla alınsın, Tosayev Binəli adlı oğluna verilsin. Belə bir qərar var. Qərar nə zaman çıxıb? Qərar çıxıb, birinci hökm çıxıb Quba rayonunda 24 yanvar 2019-cu il tarixdə. İkincisi, apellyasiya şikayəti verilib. Apellyasiya şikayətini də 12 aprel 2019-cu il tarixdə çıxıb. Ondan bu yana ala bilməsin. Xeyr, 2019-cu ildən bugünə qədər cavabdır, dəymiş maddi və mənəvi ziyanı ödəməyib. Ödəmək də fikrində yoxdur. Bizə heç nə demir. Bax, bu həftənin, keçən həftənin 5-ci günü istintaq şöbəsində olmuşam. İstintaq şöbəsində heç belə istintaq seyridi, narahat olmayın, məlumat veriləcək, ancaq məlumat verilmir. Mən özüm gedmişəm ki, bu iş istintaqdadır mı, ya yox? Bəli, istintaqdadır. Ancaq, nə mənə məlumat verilir? Vətəndaş çağırıblar, borçluğunu, izahat verdi, çıxdı getdi, öz işində. Rayonda toy eləyir. Əgər bunun pulu yoxdursa, bunun imkanı yoxdursa, bunu necə toy eləyə bilir? Mənə maraqlı budur. Mətbuatla müraciət eləyirəm, istintağa da getdi. Yəni, mətbuatın köməyi ilə istintağa getdi. Ancaq belə gedirəm, rəsmi ərizə verirəm, baxan yoxdur. Dəfələrlə rəsmi ərizə vermişəm. Mən xahiş eləyirəm ki, Ədliyyə Nazirindən bu istintağın nəticəsini mənə məlumat verilsin. Və necə gedirsə istintaq mənə bildirilsin və cavabdehi deyə görə istintaq gedir, cavabdehi gedir rayonda onun üçün toy eləyir. Əgər qanunla, qaydanla istintaq bunu çağırmalıdır, ödəyirsən yox. Bunu inzibati xətalarla məhkəmə müraciət eləməlidir. İnzibati xətalarla buna qəti imkan tədbiri seçdirməlidir ki, bu pulu ödəməlisən, məhkəmə hökmü və qərarı ödəməz. Azərbaycan Respublikası adından çıxan hökm və qərarı Əzizov Rəcəb icra elə bilir, deyir ki, çıxardım, öz üçün çıxardım, da mənə çıxartmayayım ki, mən ödəməyəcəm. Bax, belə bir ifadələr işlədir. Onun qohumları var orada, vəsvədə işləyənlərdir. Prezident aparatında işləyir, biri harada işləyir, Əzizov Rəcəbin bacısı uşaqlarıdır. Prezident aparatına da yer gəlmişəm, getmişdiniz, orada nə dedin? Bəli, oradakı rəsmi ərizə ilə də müraciət elədim, dedilər ki, biz bu işə baxacaq, ancaq heç bir nəticə yoxdur. Ancaq istintağa gələndən sonra vabşi söndü. Heç belə baxan yoxdur. İstintaq müddəti olmalıdır 3 ay. Sizdən 3 aydır? Yanvarın 28-dən daxil olubsa, fevralın 28-i 1 ay, martın 28-i 2 ay, mart, aprelin 28-i yekunlaşır.
Hacı yekunlaşır, hansı əsasla yekunlaşır? Probasiyada verdiği izahatlardır. Burada göstərir ki, qərəzli formada ödəmir. Bax, burada hamısı var. O qərəzli odur ki, nəyə görə? Yəni o pulu maddi və mənəvi ziyanı ödəmək fikrində deyil və əmlaklarını özgələşdirir. Nəyə görə özgələşdirir? Bax, burada onun əmlakları var. Bax. Bu əmlakı hamısıdır. Rəsmi qaydada aldı-satqı edib. Bax, bunlar hamısı. Çıxarışları var. Bax, hamısını cavab deyil. Alqı-satqı edib. Bax, burada hamısı var. Yəni, indi mənim maraqlı budur ki, bu hökum və qərardan sonra öz əmlakını alqı-satqı edir. Cinayət məcəlləsi daşıyır. Cinayət məsuliyyəti daşıyır. Acaq buna cinayət məsuliyyəti tədbir eləyən yoxdur. Hal-hazırda istintaq şöbəsində olan işi də heç bir məlumatı da yoxdur. Yaxınlaşacaqsınız mı indi oraya? Bəli. Ərizə gətirmişsiniz? Bəli, burada da ərizəm də. Ədliyyə Nazirliyinə ərizəm də var. Yaxşı, yaxınlaşacaqsınız. Qeyd edək ki, məsələ ilə bağlı Ədliyyə Nazirliyinə mövqe almağımız mümkün olmasa da, Emin Tosayev Ədliyyə Nazirliyində qəbulda olduqdan sonra telefon bağlantısı ilə kanalımıza məsələ ilə bağlı son vəziyyəti danışıb. Çəkilişə görə sizin əziyyətləriniz də qədər getmədi. Çox sağ olun. Minnətdaram sizə. Ona görə ki, çəkiliş öz nəticəsini verdi. İstintaq cavabdehi qəti imkan tədbiri seçerek seçildi. 25 sutka həbs edildi. Və bayramdan sonra iş materialları və cavabda elə bir yerdə məhkəməyə təqdim olunacaq və məhkəmə prosesi keçiriləcək. Çox sağ olun, minnətdaram sizə, çox sağ olun.